bu gün sizə bir video açdılar danışacağam. Əradi isə keçəy videomuza. Duyğusal azlıq var, fiziksəl azlıq var. Duyğusal azlıqda məsələn nə istəyirsən yeyirsən, tez-tez yeyirsən. Amma fiziksəl azlıqda yavaş-yavaş yeyirsən. Məsələn, duyğusal azlıqda yağ da yeyirsən, çörək də yeyirsən, bal da yeyirsən, ürəyin nə istəyirsə. Amma fiziksəl azlıqda məsələn, üçün yavaş-yavaş yeyirsən. Məsələn, tutaq ki, duyğusal bir azlıqda Maydonuz, yəni güyərtə, panidoriyə bilmirsənmi? Bunu fiziki səviyyədə yeyə bilirsən, amma duyğusal səviyyədə nə istəsən yeyəsən. Çünki duyğun elə bil ki, necə deyim, duyğusal azıb çəkirsən, o sənin kafana vurur, yəni başına vurur. Sən də ona görə nə istəsən yəsə elə biləsən ki, o acını basdıra biləsən. Əlbəttə də duyğusal yəni acını basdırmaq olmur, onu dəyişərək, yəni ona görə şuur altında, bilinç altında dəyişəsən ki, Ayəsəm onda sənin üçün o acı necə deyim daha rahat gəlir. Yəni daha e, yəni yaxşı gəlir. Şey sənin birinci altın təmizlədikdən sonra o acı elə ki yavaş-yavaş aşağı enilir və yoxa çıxır.